İlk öncə onu qeyd edim ki, bəli, həqiqətən də biz son dönəmlər Azərbaycan-İran arasındakı münasibətlərdə müəyyən istiləşmənin şahidi oluruq. Buraya ən son İran rəsmilərinin, eyni zamanda İran hərbi qərargah nümayəndələrinin səfərinin deməli misal çəkə bilərik. Amma eyni zamanda da biz İran tərəfindən müəyyən bəyanatlar görürük ki, o bəyanatlar heç də əslində deməli yaxın dost münasibətlərinin təzahürü deyildir. Məsəl üçün İbrahim Rəisidən biz belə bir bəyanat eşitdik ki, Zəngəzur dəhlizi, nə bilim, İranın deyir qırmızı xəttidir və heç bir halda İran burada geosiyasi sərhədlərin dəyişilməsinə icazə verməyəcəkdir. Güya Azərbaycanın belə bir sərhəd dəyişikliyi həyata keçirməyə niyyəti var. Digər tərəfdən də paralel şəkildə biz İran-Ermənistan arasındakı münasibətlərdə müəyyən soyuqluğun şahidi oluruq. Ümumiyyətlə, siyasət belə bir anlayışdır ki, yəni hətta Lord Palmerston var, onun bir məşhur ifadəsi var ki, daimi dostlar yoxdur, daimi maraqlar və bu maraqlar kontekstində dövlətlərin yürütdüyü siyasət tez-tez dəyişə bilər. İran-Ermənistan münasibətlərindəki bu soyuqluğun düşünürəm ki, elə əsas səbəblərindən biri də Ermənistanın deməli rəhbərliyinin, siyasi rəhbərliyinin son dönəmlər həyata keçirdiyi siyasətdir ki, bu da ilk növbədə deməli Qərblə və daha dəqiq desək ABŞ və Fransa ilə deməli sıx münasibətləri özündə ehtiva edir. Biz bilirik ki, Ermənistan artıq demək olar ki 2021-ci ildən Rusiyadan uzaqlaşmaq xəttini deməli rəhbər tutmuşdur. Ən son deməli Paşinyan açıqlamaları, La Republika qəzetinə verdiyi müsahibədə Rusiya Cənubi Qafqazdan getməlidir. Bu kimi ifadələri sözsüz ki, Ermənistan Rusiya münasibətlərində problem yaratmış və bunun səbəbindən Ermənistan artıq özündə bir növ yeni hami axtarışındadır. Və bu hamini Ermənistan, Fransa və Amerika da görür və artıq deməli bugündən baş tutacaq, yəni Ermənistan ABŞ birgə hərbi təlimləri də bunun deməli belirtisidir. Və biz bilirik ki, İran üçün müəyyən qırmızı xəttlər vardır və onlardan biri də sözsüz ki, ABŞ-ın deməli regionda möhkəmlənməsidir. Yəni İran həmişə deməli öz milli maraqları kontekstində ən böyük təhdidi özündə məhz elə Amerikanı və İsraili görüb və Ermənistan tərəfindən belə bir addım atılması mən düşünürəm ki, iki regional gücü, yəni Rusiyanı və İranı hiddətləndirən amillərdən biridir və bu baxımdan İranın Ermənistanı bir növ ikaz etməsi, bu cür sərt mövqe deməli bəyan etməsi gözlənilir. Çünki İran Amerikanı özünə bir Damokl qılıncı hesab edir və İran anlayır ki, ABŞ Rusiya-Ukrayna müharibəsi fonunda Cənubi Qafqazda yaranmış müəyyən o vakumu doldurmağa çalışır və heç bir halda İran öz deməli şimal sərhədlərində bu baxımdan Amerika Birləşmiş Ştatlarının hər hansı bir hərbi dəstələrinin olmasını istəmir. Yəni bayaqlar ekspertlər qeyd etdilər, əslində onlar qeyd etdilər ki, bəli, ABŞ-ın deməli sülh məramlı göndərməsi, hərbisi göndərməsi daha doğrusu bu proses qalıcı ola bilər. Yəni bunu ifadə edir, amma eyni zamanda da mən düşünürəm ki, bunun bir simvolik mənası da var ki, artıq ABŞ bəlkə də demək istəyir ki, Ermənistanın dəstəkçisi mənəm və Rusiya olmasa artıq Ermənistanı mən bir növ onun yanındayam və ona müəyyən dəstəyi göstərəcəm.